onlar ki, Sahil Babayev və onun xələfləri son illər ərzində demək olar ki, sosial təminat sahəsində, hökumətin sosial təminatında məsul olan bir strukturun rəhbəri kimi yaratmazlığı ilə yadda qalıb. Sahil Babayev xələflərinin talelərində mütləq nəticə çıxarmalıdır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Müdafiə Xətti Təşkilatının həm təsisçisi, hüquq müdafiəçisi Rüfət Səfərov deyib. Hüquq müdafiəçisi Əmək Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayevə, keçmiş nazirlər Füzuli Ələkbərov və Səlim Müslümovun etdiyi qanunsuzluqları sonda başlarına gətirilənləri xatırladıb. Vaxtında Füzuli Ələkbərov və qardaşı Nizami Ələkbərov etdiklərinə görə sonda xalq tərəfindən biabır edildilər, onların evlərini yandırdılar deyə Rüfət Səfərov əlavə edib. Mən xatırlayıram, dostlar, deməli, daha əvvəlki Sosial Müdafiə Naziri Füzuli Ələkbərov. Adam tutduğu posta və qardaşı Rayonca Rəhmətinin başçısı olaraq, demək, Nizami Səbləmrəmsə Ələkbərov tutduğu posta son dərəcə belə bir istilah var, termin var. Hüquqi tərbiyyəsizliyə yol verdi. İnsanlara qarşı, xüsusilə də İsmaili əhlinə qarşı təhqiramiz və aşağılayıcı münasibət qoydu. Və çox şükürlər olsun ki, həmin dövr xatırlayır. İsmaili əhli də buna qədərində layiq olduğu şəkildə cavab verdi. Həmin o Füzuli Ələkbərov və onun qardaşı Nizami Ələkbərova xalq nə münasibət göstərdi? Əziz bəy, Zaur bəy, heç nə. Evini yandırdı, dağıtdı, onun əxlaqsızlıq yuvasına çevirdi, o oteli dağıtdı. Baxın, Füzuli Ələkbərovun başına və onun ailəsinin yaxınlarının başına gələnləri mən bəyək boş yerə xatırlatmadım. O hətta çatdırdılar ki, insanlar, çarəsiz adamlar Füzuli Ələkbərovun qardaşının evinin ailə üzvlərinin alt paltarını çıxartdı, yandırdı və ağzına açdı. O hətta çatdırdılar ki, indi baxın, keçmiş nazir deməli, bundan da bax ki, Səlim Müslümov, Dövlət Təhlükəsizlik Xidmətinin 4 divar arasında bu dəqiqə çürüyür. Sahil Babayev xələflərin əməllərindən, hərəkətlərindən və hərəkətsizliklərindən mütləq nəticə çıxarsın. Ölkədə xüsusilə iqtisadi blokun həssas bir sahəsi olan sosial təminat sahəsinə Sahil Babayev bugün məsuldur və qarşısına qoyulmuş funksiyaları, vəzifələri doğru dürüst icra eləsin. Şübhəsiz, bu məsələlərdə Sahil Babayev belə deyək də, tək subyekt deyil. Bu hökumətin ümumiyyətlə insanlara yanaşma tərzi, sosial tələblər irəli sürən insanlara qarşı, adamlara qarşı ortaya qoyduğu, səcilədiyi yanaşma tərzi ortadadır. Adamların üzərində polis göndərirlər, zav.